Azərbaycanda siyasi məhbus kimi tanınan insanlarla bağlı iki siyahı dərc edilibdir və hər ikisinin hüquq müdafiəçiləri hazırlayıbdır. Hər iki işçi qrupunda sizin iştirakınızla bağlı məlumatlar dərc edilibdir. Hansı siyaha daha realdır? Deməli, bu siyasi məhbus siyahları bir neçə müddətdən bəri davam edirdi. Son dəfə 2014-cü ildə birgə vahid siyahı yayıldı. Leyla Yunusla, Rəsul Cəfərovun ortaq siyahı var. Ondan sonra obyektiv səbəblərdən bu məsələ qaldı. Çünki həm də siyahın hazırlayanları həbs eləmişdilər. Və son bir ildə, son 6 ayda intensiv şəkildə bu məsələlərin üzərində işləndi. Düzdür, mənim adımı həmin siyahının, 94 nəfərlik siyahının işçi qrupuna sonradan əlavə eləmişdilər. Amma mən o toplantıların və müzakirələrin heç birində iştirak etməmişdim. Çünki dəfələrlə mən iştirak etməyimə baxmayaraq və bu istəyimi bildirməyimə baxmayaraq nədənsə məsələ alınmamışdı. İşçi qrupu dar çərçivədə saxlamağa məsləhət bildirir. Yəni, siyahıda birində 94 nəfərdir, birində 166 nəfərdir. Siz 166 nəfər hazırlanan o işçi qrupunda iştirak edirsiniz. Həmən əsasən 166 nəfərlik siyasi məhbusun hazırlandığı prosesdə iştirak elədim yaxından və təbii ki, 166 nəfərlik siyasi məhbus siyasını da daha real və daha həqiqətə yaxın hesab edirəm. Fərq niyə bu qədər çoxdur? Müxtəlif məsələlərə müxtəlif baxış var. Yəni, deyək ki, Nardaran məsələlərinə tamamilə fərqli baxış var digər qrupda, dostlarımızda. Onlar elə hesab edirlər ki, hər bir şəxs haqqında və yaxud da ki, o çoxlu siyahların hamısını dərc eləmək və onlara siyasi məhbus adı vermək olmaz. Amma biz hesab edirik ki, Nardaran hadisələrinə kompleks yanaşılmalıdır və Nardaran hadisələrində başda Hacı Tarix Bağırzadə olmaqla zərər çəkən, həbs olunan hər kəs tanıdıq-tanımadıq siyasi məhbus elan olunmalıdır. Çünki hadisənin özü əməliyyatdır. Hadisənin özü qurmadır. Ona görə də dostlarımız Nardaran hadisələrində yalnız Hacı Tarix Bağırzadə ilə ilk indi məhkəməsi gedən 17 nəfəri o siyahıya salıblar. Digərlərini isə monitoring altına alıblar. Amma bu bir yerdə gəlir 130-dan biraz yuxarı çıxır. Amma real siyahı 94. Amma bizdə 166 nəfərdir və bütün Nardaran məhbuslar oradadır. Digər siyahıda ömürlüklər yoxdur. Bizim siyahıda ömürlüklər var. Ömürlük həbs cəzasına məhkum olanlar. Bəli, ömürlük həbs cəzasına məhkum olanlar. O ayrı bir məsələdir. Çox maraqlıdır ki, adamlar 20 ildir, 25 ildir, 25 ildən çox içəridə deyək ki, həbsxana həyatı yaşayan adamlar var. Biz hüquq müdafiəçiləri olaraq bilə-bilə ki, bu adamlar siyasi girovdular və yaxud da ki, bu adamlar hansısa siyasi proseslərin nəticəsində orada olublar və Avropa Şurasının dəfələrlə hökumətə çağırışı olub ki, ömürlük məhbusları məhkəməsinə yenidən baxılmalıdır. Bilirsiniz, əvvəllər güllələnməkdir, sonra 2000-ci ildə cinayət məcəlləsi dəyişdi. Cinayət məcəlləsi dəyişəndən sonra Milli Məclisin qərarından o qanun qüvvəyə minəndə güllələnmələrin hamısı oldu ömürlük. Bu, ola bilməz ki, bu siyasi mülahizədir. Yəni, qanun dəyişdiyi zaman, hələ üstəlik də məhkumun lehinə dəyişibsə, ölüm hökmü ömürlüklə əvəzlənibsə, mütləq yenidən məhkəmə proses keçirilməlidir. Biz onları da əlavə elədik. Bəzi jurnalistlər var, digər qrup onları hesab eləmir siyasi məhbus. Biz onu da Cavid Şirəliyevi əlavə elədik. Fikrət Fərəməzoğlu məsələsində də ciddi müzakirələr getdi. Ən sonda qəbul elədilər, fikrəti siyahıya əlavə elədilər. Amma təbii ki, bizim əvvəlcədən fikrimiz oydu ki, Fikrət Fərəməzoğlu da siyasi məhbusdur. Eldar Sabiroğlunun oğlu məsələsində də müəyyən məqamlar var. Çünki onlar da Eldar bəyin oğlunu rüfəti siyasi məhbusu hesab ediblər, amma arqument yanlışdır. Çünki onlar hesab edirlər ki, bu Eldar Sabiroğlunun Ramiz Mehdiyev ilə mübarizəsinin nəticəsində siyasi məhbus olub. Amma bu doğru yanaşma deyil. Biz hesab edirik ki, Rüfət Səfərov fəaliyyətinin nəticəsində siyasi məhbusdur. Rüfət Səfərov atasına baxmayaraq, yapa baxmayaraq, iqtidara baxmayaraq, vəzifədə ola-ola, deyək ki, hakimiyyətə etiraz bayrağını qaldıran, ucaldan bir həmkarımızdır. Yəni, bu məqamlar var. Təbii ki, bunlar da gətirir
ortaya belə bir kəskin fərq qoyur. İşçi qruplarına bağlı məlumat verməyinizi istəyərdim, çünki tamaşaçıların məlumatı o qədər yoxdur. İşçi qruplarına, sizin işçi qrupuna kimlər daxildir, hansı hüquq müdafiəçilərinə, digərlərinə hansı daxildir, kimlər daxildir? Bizdə deməli, siyahı Leyla xanımın siyasıdır, Leyla Yunusun və siyasi məhbuslarsız Azərbaycan Alyansının sədri Oqtay Gülaliyevlə siyasi məhbusları monitoring mərkəzi Eyşən Həsənov da siyahının hazırlanmasında qurumlar olaraq iştirak ediblər. Turan İnformasiya Agentliyinin direktoru Mehman Bəydi, mənəm, digər deyək ki, ictimai siyasi xadimlərdir, Eldəniz Quliyevdir, Cəmil Həsənlidir Milli Şuranın sədri, Əlibəy Günəngəldi AXCB-nin sədri çox aktiv şəkildə dəstək verdi. Gənclər hərəkatlarından var, deyək də 18-dən Ruslan bəy var, Samir Ağayeva var. Yəni demək istəyirəm ki, bu şey genişdir. Avropadan, yəni Mərd Zahidov gildi ant təşkilatı, siyasi məhbusların əksəriyyəti İdrak Abbasov gil, Fikrət Hüseynli gil. Yəni bunlar da bu siyahını dəstəkləyir. Əslində bu siyahı iç-içədir. Yəni 94 nəfər də bizim hamısı eynən olduğu kimi bizdə var. Sizin siyahınızda 94 nəfər də var. Amma Cəmil bəy də dünən yaxşı dedi. Yəni bu natamamdır. Siyahın natamamdır. Yəni siyahını həm də sanki bir rəqəmin ətrafında saxlama təşəbbüslərini mən hiss edirəm ki, 90 civarında olsun. Yəni biz bu sosialist planlaşması eləmirik ki. Yəni biz hadisələrə baxırıq, monitoringə götürürük, araşdırırıq və baxırıq nə qədər siyasi məhbus var. Artırma azalır mı? Çox təəssüf ki, ölkədə artan templə siyasi məhbus həbsi baş verir və bu da narahatçılıq doğurur. 94 nəfərlik siyahını hazırlayan qrup kimlərdir? O qrupda var bizim dostlarımız, o qrupda var Rəsul Cəfərov var, orada Anar Məmmətli var, Samir Kazımlı oradadır, Şahverə Çobanoğludur, Xalid Bağırovdur bildiyim qədəriylə, müəyyən vəkillərimizdən orada var, İntiqam müəllim oradadır, İntiqam Əliyev, Əsab Əli müəllim var. Bizim Əsab Əli Mustafayev. Yəni, çox samballı, çox ciddi. İndi Xəricə xanım var, amma deyirlər Xəricə xanım işçi qrupda yoxdur, amma eyni zamanda da var. Yəni, yoxdur deyirlər, amma eyni zamanda da Xəricə xanımın adınla bağlıdır o qrupda da. Yəni, bunun hamısı çox hörmətli, çox samballı, çox ziyalı. Bir əksəriyyəti siyasi məhbus həyatı keçmiş, vicdan məhbus həyatı keçmiş, həbsxana görən, zon görən, yəni, bunlar önəmli şeylərdir, yəni. Onlar da bu prosesin içindədirlər. Amma təbii ki, burada bizim fikir ayrılıqlarımız müəyyən məqamlarda olur. Onlar Nardaran hadisəsinə fərqli baxırlar, biz fərqli baxırıq. Onlar da monitorinqlə bir yerdə gəlir, 135-ə çıxır. Bizim hələ siyasi məhbusların siyahısı açıqlanıb. Bizim monitorinq altına götürdüyümüz işlər var ki, məsələn, onunla bir yerdə gəlir, 200-ü keçir. İki işçi qrupun birgə işləməsindən bağlı danışıqlar aparılır mı, mümkündür mü? Valla, belə prinsip etibarilə heç bir fərq yoxdur, heç bir maneçilik də olmamalıdır. Yəni, şəxsən mən həbsxanadan çıxandan bugünə qədər dəfələrlə və dəfələrlə müraciət eləmişəm, mesaj göndərmişəm, özüm demişəm, qardaş, bu işçi qrup nə oldu? Biz burada yığılmalıyıq, iş görməliyik. Mən ondan yana olmuşam ki, hər kəs bu işin içərisində olsun və hər kəs töhvə versin, istəyən adam. Mən bilirəm ki, indi siyasi məhbus siyahlarının hazırlanmasında iştirak edən adamların da hamısı rahat deyil. Qorxanlar var, çəkilənlər var. Müəyyən, deyək ki, biz hələ onda həbsdə idik. Vahid siyaha çıxanda onlarla insan imzalarını geri çəkmişdi. Onların əksəriyyəti yenə də imzalarını geri çəkiblər. Sabah bir balaca vəziyyət tərsinə olsa bu insanların yenə əksəriyyəti imzalarını geri çəkə bilər. Amma İndi fərq odur ki, biz hamımız əksəriyyətimiz içərini görüb gəlmişik. Yəni, bizim bundan narahatçılığımız yoxdur. Mən çox istəyərdim biz bir yerdə bu məsələni həll edəyik. Amma çox qəribə və belə bir az da anlaşılmaz şeylər baş verdi. Mən də anlamadım, niyə belə oldu. Dostlar israrla bir dar çərçivədə qapanmağı daha məsləhət gördülər. Yəni, sanki xüsusi imtiyazlı bir işçi qrupu kimi bir belə, məndə belə bir rəy yarandı və ona görə də yəni bu belə alındı. Yoxsa əslində elə bir prinsipial fərq yoxdur. Siyasi məhbus kimi tanıdığımız insanların hüquqlarının müdafiəsi sayəsində hansı tədbirlər planlaşdırırsınız? Siyahlar Azərbaycan hökumətinə, beynəlxalq təşkilatlara təqdim edilibdirmi? Azərbaycan hökumətinə və beynəlxalq təşkilatlara bizim siyahı
bu günlərdə təqdim olunacaq. Niyə bu günlərdə təqdim olunacaq? Onun Azərbaycan versiyası artıq yayıldı. Yəni bunu biz bütün saytlarda verdik, biz də yaydıq. İndi ingiliscə və rusca versiyaları hazırlanır sürətlə. Leyla xanım da Avropada çox ciddi işləyir bu işlərin üstündə. Yaxın günlərdə bütün beynəlxalq təşkilatlara və təbii ki, Azərbaycan hökumətinə də, Azərbaycan hökuməti bunu ilk əldən alma imkanı var. Artıq dünəndən bunu bilirlər. Yəni bu siyahlar tərcümə olunacaq. Görüləcək işlərə gəlincə, görüləcək işlər həddindən artıq çoxdur. Mən bu işlərlə təzə-təzə müdaxilə edirəm, təzə-təzə tanış olurum və mənim özüm heyrət içindəyim. Yəni illərdir siyasi məhbuslar siyasi hazırlanır. İndi elə adamlar var ki, onların haqqında məlumat yoxdur. Niyə məlumat yoxdur? Bunu biz eləməliyik, bunu araşdırmalıyıq, keyslərin hamısı hazır olmalıdır. Təkcə siyasi məhbus siyasiyla məsələ bitmir. Siyasi məhbusları ona göndərənlərin siyasi var, müstəntiqlərin, prokurorların, təhqiqatçıların, hakimlərin, işgəncə altında alan, bugün olan onlarla adam var və bu sübut olunur məhkəmə proseslərində. İşgəncəyə məruz qalan və işgəncəyə məruz qoyanların ayrı siyahları tərtib olunmalıdır. Yəni, insan getdi, həbs olundu, oldu siyasi məhbusla məsələ yetməməlidir, bitməməlidir. İnsan siyasi məhbus niyə oldu? Siyasi məhbus yolunda nələr var, kimlər var? Müstəntiq öz başınalığından tutmuş, prokurorun öz başınalıqlarına qədər bunun hamısının siyahları verilməlidir. Yəni, cəmiyyətə və dünyaya siyasi məhbusların da siyasi verilməlidir. Siyasi məhbusları, siyasi məhbus yaradan mexanizmin vinçiklərinin, müstəntiqlərin, prokurorların, hakimlərin də siyasi verilməlidir. Üstəgəl işgəncəyə məruz qoyanların da siyasi verilməlidir. Və ayrıca, çox maraqlı proseslər baş verir. Mitinglərdə yüzlərlə adam həbs olunur və yüzlərlə insanın, deyək ki, evlərində, deyək ki, müşahidə altına alınır insanlar, ailələr müşahidə altına alınır. Bunların siyasi verilməlidir. Yəni, təkcə siyasi məhbus olub uzun illər həbs olunmaq yox. Eyni zamanda bugün gərginlik altında olan insanlar var ki, dünən bu haqda o təqdimatda da çox ciddi məsələlər qaldırıldı. Mən də elə hesab edirəm ki, həmin adamların da siyasi zaman-zaman açıqlanmalıdır. Hansı kriteriyalardan insanları siyasi məhbus hesab edirsiniz? Kriteriyalar nədir? Kriteriyalar Avropa Şurasının, Avropa İttifaqının qəbul elədiyi kriteriyalardır. O zaman da bunu 2013-cü ildə o Kristofer Strasser'in hesabatı zamanında da o kriteriyalara əsaslanmışdı. Yəni Avropa Şurasının konkret 1900 sayılı qətnaməsi var və orada 5 kriteriya müəyyənləşib. O kriteriyalar əsasında. Təbii ki, mənim biraz fərqli fikirlərim var. Mən hesab edirəm ki, hələ o zaman həbsdən də yazmışdım məktub. Göndərmişdim. Mən hesab edirəm ki, sürəkçi siyasidirsə, məhbus mütləq siyasidir. Yəni, əgər bir rəy yaranıbsa ki, bu Əvəz Zeynalını tutacaqlar. Əvəz Zeynalını nə ilə tuturlarsa tutsunlar, sürəkçi siyasidir. Bir başqa bir məsələ var. Məsələ, indi mən onu bu dünəndə qabartdım, amma bu yaxın günlərdə yəqin ki, o haqda da biz danışayız. Məsələ, bizdə tutaq ki, Təzəxan Mirələmli deyilən bir tanınmış bir hərəkatçı var. Onun atası da həbs olunub, oğlu da həbs olunub. Atası narkotika ilə həbs olunub, oğlu adam öldürüb. Ha, qətl var, düzdür. Amma sürəc siyasidir. Adam niyə öldürüb ki? Adamı işdən çıxardıblar, şəhərdən qovublar, adamın ittifaqını dağıdıblar, adamın oğlunu hər gün sosial lincə məruz qoyublar, adam dərsə girə bilməyir, adamın dünyasını qaraldıblar, adam adamı öldürüb vurub və öldürmə niyyətinlə də vurmuyor. Sadəcə, bir tak eləyib canına, vurub. İndi uşaq həbsxanadadır, heç kim bu vaxtda fikirləşmir. Bu siyasi məhbusdur, qardaş. Ortada qətl var, düzdür, amma siyasi məhbusdur. Atası uzun il, 12-11 il məhkum olunub. Bu siyasi məhbusdur. Biz bilirik bugün 234-cü maddə nə üçün işləyir. Yəni, elə məsələlər var ki, mən elə hesab edirəm ki, biz onu müəyyənləşdirməliyik. Düzdür, Avropa Məhkəməsinin, Avropanın kriteriyası var, Avropa Şurasının kriteriyaları var. Biz bildik. Amma bizim də daxili kriteriyalarımız olmalıdır. Hamı bilir ki, burada saxtakarlıqdır, deyilmi? Bunu Avropa bilmir. Avropaya sən gelib deyirsən ki, adam seçki qutardı, adam deyək ki, sandığı götürdü, qaçdı. Avropa adama inanmır. Deyir, siz dəlisiniz, sandığı kim qaçırda bilər ki, elə şey ola bilər. Yəni, o baxımdan da bəzi şeylər var ki, biz orada bunu izah eləməliyik. Nardaranda 6 adam ölüb. Qətl var, qan var. Amma bu qanı Talib Bağırzadənin və digərinin boynuna yıxmaq olmaz axı. Biz bilirik ki, bu qan kimdir? Bu qanı kim töküb və niyə töküb? Məsələ də burada odur.
O məsələləri qaldırdıq, o məsələləri qoyuruq. Hakimiyyət də fikirləşsin, hökumət də fikirləşsin, hüquq mühafizə orqanları da fikirləşsin ki, belə gediş mümkün deyil. İnsanı tutub, öz vətəndaşını, öz soydaşını tutub, işgəncə altında soyundurub, onun kişiliyindən oynamaq olmaz ki. Hansı dünya değişmişik ki, Türkiyədə ağla gələrmi ki, Türkiyədə MİT bir dənə Türk vətəndaşını tuta başına oynasa, Rusiyada hansısa FSB bunu edə, FBI Amerikada bunu edə, belə şey olarmı? Yəni, biz əslində, mən elə hesab edirəm ki, bu məsələdə özünü bilən hökumət olsa, ona hələ yardımcı olduq ki, bir ayıq, gözlərini aç, ətrafa və dünyaya bax. Azərbaycan hökumətinin rəsmiləri, ən yüksək səviyyəli rəsmiləri Azərbaycanda siyasi məhbus olmadığını bildirir. Siyasi məhbus kimi tanıdığımız insanlarla bağlı bu problemin həlli, kökündən həlli üçün hökumətlə müzakirələr mümkündürmü, mümkün ola bilərmi? Vəziyyətdən çıxışı nədə görürsünüz? Yəni, orta məxrəs nədir? Mən hər cür müzakirəni məqbul hesab edirəm. Məxsusən hökumətlə müzakirə eləmək olar. Çox ciddi əsaslarda oturub arqumentləri bölüşmək olar. Zatən başqa yol da yoxdur. Yəni, siyasi məhbus yoxdur demək məsələni həll eləmir. Bir-iki il bundan əvvəl mən onda həbsdə idim. O məsələlər çox ciddi müzakirə olundu və hökumət qəbul elədi ki, yox, siyasi məhbus yoxdur bizdə, amma problemli məhbuslar var. Yəni, mühakiməsində, məhkəməsində müəyyən ədaləsizliklər olduğunu qəbul edirlər. Mən o adın ümumi qoyulmasının və ümumi hansı adına səslənməsinin o qədər də tərəfdarı deyiləm. Yəni, olsun siyasi məhbus, olsun problemli məhbus. Hökumətlə hər cür müzakirə eləmək olar. Məncə, biz buna geri edə bilərik, getməliyik də. Çünki bu dövlət bizimdir və bu hökumət də bundan narahat olmalıdır ki, siyasi məhbus məsələsi bu qədər. İstəmirlər beynəlxalq təşkilatlara çıxsın. İstəmirlər bu beynəlxalq təşkilatlarda müzakirə olunsun. Biz bunu oturub müzakirə edə bilərik. Baxın, bu 166 nəfərlik siyahıda çox maraqlı bir məqam oldu. Biz müzakirə eləyəndə məlum oldu ki, əvvəllər də hökumətin əlində dəstəviz olan bir sadvalçı olduğu iddia olunan ömürlük məhbuslardan biri bu siyahıdadır. Metro partladılmasında iştirak eləyən. Məsələ, biz onu çox rahat bir şəkildə, mən də etiraz elədim, Oktay bəy də etiraz elədi, dedik, bu ola bilməz. Və biz onu çıxartdıq. Leyla xanım da onu etiraz eləmədi. Yəni, hər cür şeyi müzakirə eləmək olar. Ona görə də mən hökumətlə də müzakirələrdən qaçmağın tərəfdarı deyiləm. Və illa da siyasi məhbus deyilib dirətmirik də ki. Yəni, qardaş, problemli, bu ölkədə məhkəmə problemi var. Ona qalmış mən dünən dedim. Əgər biz məsələnin ciddiyyətinə gediriksə, bu ölkədə 27 min siyasi məhbus var. Bütün məhkumlar siyasidir. Niyə? Çünki məhkəmə ədalətli deyil. Məhkəmənin ədalətli olmadığı bir yerdə, zaten Avropa Şurasının kriteriyasında da o var, ayrı seçkilik olan bir yerdə, qanun önündə, deməli, bunun hamısı siyasidir. Ona görə təbii ki, məsələni hökumətlə müzakirə eləmək olar, məncə dəyər. Hökumətin biraz ağlı olsun, 10% ağlı yetər ki, bu məsələləri müzakirə edəsin. Siz məhkəmələri dediniz ki, ədalətli deyil. Bəyanatınızda da qeyd olunur ki, ölkədə siyasi məhbusların siyahısı daha çox ola bilər. Yəni, adları daha çoxdur. Amma biz hələ ki, yəni, sizə daxil olan siyahları araşdırırsınız. Bununla bağlı nə deyə bilərsiniz? Gələcəkdə siyahın nə qədər arta bilər? Mən şəxsi fikirlərim fərqlidir. Mən həbsxanadan çıxandan sonra bütün müsahibələrimdə bu haqda danışmışam. Sizə də demişəm ki, Azərbaycanda minlərlə siyasi məhbus var. İndicə də dedim ki, əgər laf dərindən baxanda məsələyə, Azərbaycanda məhbusların hamısı siyasidir. Amma hamımızın biz həbsxanalarda talihlər görmüşük. Mən yüzlərlə insanla qarşılaşmışam. Mən o sayılı cəza çəkmə müəssisəsində cəza çəkmişəm. 954 məhkum var idi. 954 məhkumun 500-ü qeydsiz şərtsiz siyasi. Hamısından birə-bir söhbət eləmişəm. Hamısının talihini yazmışam. Hamısı haqqında araşdırmalarım olub. Yəni, bunun hamısı o gündəliklərdə geniş öz əksini tapıb. Yəni, bütün deyək ki, zonlar, bütün cəza çəkmə müəssisələri də belədir. Yəni, ölkədə çox ciddi bir ədaləsizlik var. Bütün cinayətkarlar, əgər cinayəti törədənlər hamısı bayırdadır, mən bunu həmişə deyirdim. Və bütün günahsızlar, belə deyək, içərdədir. Yəni, təbii ki, bunu hamısına 100%-ına aid eləmirəm. Amma bu məsələlər müzakirə olunmalıdır, bu məsələlər artırılmalıdır. Mən o gün deyirdim, 2009-cu ildə Heydər Əliyev fondu ətrafında Milli Təhlükəsizlik Nazirliyi bir qrup adamı tutub, 15-ə qədər adamı tutub, hər birinə 8 ildən 13 ilə qədər iş veriblər. Bu dəhşətli bir şeydir. Mən adamların hamısını tanıdım içəridə, çoxunu tanıdım. Adama deyiblər ki, sən 150 min verməsən, biz səni həbs edəcəyik.
Adam da deyib ki, get Alova dua yazdır, deyib çıxıb. Adamı həbs ediblər və 13 il iş veriblər. Adamın taliyi sönüb. Və biz bilirik ki, indi, mən bunu 3 il əvvəl bilmişəm, tutaq ki, 4 il əvvəl bilmişəm, kitabında da var. Amma biz indi bilirik ki, Milli Təhlükəsizlik Nazirliyi, Dövlət Nazirliyi kimi yox, cinayət, mütəşəkkil cinayətkar dəstə kimi hərəkət edib, bandit dəstəsi kimi hərəkət ediblər. Deməli, bu adamların həbs elədiyi, bu qurumun həbs elədiyi hər bir kəsin işi araşdırılmalıdır, deyilmi? Vəssalam. Əgər Milli Təhlükəsizlik Nazirliyin həbs elədiyi bütün dəstələri araşdırın, ortada yüzlərlə, minlərlə adamlar var. Adamların evinə girib hücum edib, adamları nəsillikcə. Mən ailə tanıyıram, özü, qardaşları, yoldaşı, qardaşlarının yoldaşları, anası, övladları hamısı həbsdədir. Bunu Milli Təhlükəsizlik Nazirliyi tutub, qardaş. Mümkündür bu adam narkoman olsun. Ola bilər narkoman olsun. Amma bu adamın bütün ailəsi ola bilməz axı. Mən onların bir neçə fərziyyəsini şamil oldum. Familiyaları şamil oldu. Onlara həbsxanada çalışdım, yazan. Bütün hamı içəridədir. Ya biz buna baxmalıyıq mı? Hamısına baxmalıyıq. İndi biz Cahangir Hacıyev məsələsi var məsələ. Düzdür, Beynəlxalq Bankın direktoru da olub. Düzdür, 7 milyard ölkənin pulu yeyilib. Amma hanı bu 7 milyard? Biz məhkəmənin nəticəsində məlum olur ki bizə. Söhbət 300-400 milyondan gedir. 6 milyard 500 milyon hanı? Bunun hesabı getmədi. Ha, Cahangir Hacıyevin adamlarının siyasını verdilər. Sürücüsünün adına 2 milyon, deyək ki, mühafizəçi, orada işləyən mühafizəçilərin adına 2 milyon. Qardaş, bu sürücünün adına 2 milyon yazılıb, amma bu sürücü bunu yemiyib. Düzdür mü? Biz bunu bilirik ki, onun adına yazılıb. Bu adamlar nədir və? Nədir bu adamlar? Bir sürü adam tutublar, hamısına 10 il, 12 il iş veriblər. Cahangir Hacıyevin sürücüsünün nədir günahı? Oradakı, deyək ki, o mühafizədə işləyən olanların nədir günahı? Adına yazılan 2 milyon, 3 milyonlar yazılıb. Nədir bunun günahı? 7000 adama bandit deyil, ölkədən çıxış yasağı qoyub. Cahangir Hacıyev məsələsində, Beynəlxalq Bank məsələsində. 7000 adamın günahı nədir? Bu siyasi məhbusdur yoxsa deyil? Təbii ki, siyasi məhbusdur. Yəni, bu məsələdə o qədər boşluqlar var ki, adamın imkanı çata, ömrü çata, bunların hamısını eləmək lazımdır. Çox sağ olun, təşəkkür edirəm. Təbii ki, bu sizin mülahizələriniz və fikirlərinizdə Azərbaycan Respublikasının qanunvericiliyinə görə qarşı tərəfində sizə cavab vermək hüququ var. Biz çətin sual verilişi olaraq qarşı tərəfində cavab vermək hüququnu tanıyırıq. Sağ olun, təşəkkür edirəm.